Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Dəhşətli ölüm, 19 yaşlı qız. Bağçasında fındıq yığan Fatma Aydın müvazinətini itirərək yamacdan aşağı yuvarlanıb. Nes 24 az xəbər verir ki, hadisə yerinə həkim qrupları sövq edilib. Yoxlamalar zamanı Aydının hadisə yerində öldüyü müəyyən edilib. Gənc qadının meyiti prokurorluq ekspertizasından sonra yarılma üçün Ədliyyə Tibb İnstitutunun morquna aparılıb.